Baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsinə daxil olmuş məlumat əsasında həyata keçirilmiş əməliyyat istintaq tədbirləri ilə Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalının baş həkimi Ağayev İmran Əlağoğlunun qeyri-rəsmi olaraq köməkçiləri olan həmin müəssisənin qeydiyyatçıları Orucov Qulu İlqaroğlu və İmanlı Talih Mövlamerdoğlu ilə qabaqcadan əlbir olub koronavirus xəstələrinin rəhbəri olduğu tibb müəssisəsində yerləşdirilməsi eləcə də müalicə olan xəstələrin daha yüksək səviyyəli tibbi vəsait təminatla təchiz edilmələri müqabilində müxtəlif məbləğlərdə pul vəsaitinin rüşvət qismində yığılaraq sonradan öz aralarında bölünməsinə dair əvvəlcədən qarşılıqlı şəkildə ümumi razılıq əldə etməsinə, həmin razılaşmaya uyğun olaraq xəstələrin həmin hospitala salınması, hospitalın VIP korpusu hesab edilən 15-ci korpusunda qəbul edilməklə yerləşdirilməsi və digər bu kimi üstünlüklər əldə etmələrinə görə hər xəstədən sonuncular vasitəsilə müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində alıb aralarında bölməsinə əsaslı şübhələr müəyyən edilib. Həmin faktlarla əlaqədar başlanmış cinayət işi üzrə toplanmış sübutlarla İmran Ağayev və Talih İmanlıya Cinayət Məcəlləsinin 311.3.1-ci qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma və digər maddələrlə ittiham elan edilməklə barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qul Orucov isə eyni qanunsuz əməllərin törədilməsinə görə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə qeyd olunan eyni xarakterli digər qanunsuz halların tam və hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsini müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.